Garbmobil Ahalsikhes munitsipalitetis sofel atsqurtses stumra. Garbmobilin çəkiliş qrupu bu dəfə Ahalsikhe bələdiyyəsində yerləşən Açqur kəndində qonaq oldu. Əhali öz problemləri haqqında söhbət etməyə asan razılaşdılar. Sosial problemlərlə birlikdə yerliləri həm də Açqur deməli abidələrinin qəza vəziyyətində olması narahat eləyir. Abidə nümunələri hər gün demək olar zərər görür. Amma bu abidələrin bərpası məsələsi hələ də gündəmdə deyil. Açqur abidələri ilə bağlı problemlərimiz olduğuna görə buraya gəlmişik. İstəyirdik ki, gəlib siz bu problemi işıqlandırasınız. Abidə ilə bağlı nə kimi problemləriniz var? Bir neçə gün bundan əvvəl abidənin bir divarı tamamilə uçdu. Yaxşı ki, gecə saatlarında baş verdi bu bədbəxt hadisə, yoxsa gündüz saatlarında olsaydı, mütləq zərər çəkən olardı. Bədbəxt hadisə, həqiqətən bədbəxt hadisə olardı. Bu yol ilə uşaqlar məktəbə gedib gəlirlər, bütün günü yol dolu olur və bu divar da, abidənin divarı da məhz yola uçub tökülüb. Yol tamamilə daşlarla dolmuşdu. Təcili təmirə ehtiyacı var binanın. Təmir olunmalıdır, bərkidilməlidir divarlar. Beynəlxalq konvensiyalardan əlavə, abidələrin qorunması assosiativ müqavilə əsasında da məcburidir. Həmin müqavilədə də abidələrin qorunması mütləqdir. Mütləq bir bənd kimi qeyd olunub. Tərəflər beynəlxalq forumlar çərçivəsində əməkdaşlıq etməlidirlər. UNESCO və digər şuralarla müqavilələr imzalamalıdırlar. Belə olsa, abidələrin müxtəlif rəngarəng abidələrə sahib olmaq olar. Qorumaq mümkündür abidələr. Həmçinin bu yolla mədəni abidələr qorunub saxlanılar, dəyərlər də artar. Avropa İttifaqı ilə assosiativ müqavilə bizim ölkəmizə yardımcı olacaq ki, Avropa ölkələri kimi inkişaf etmiş uğurlu ölkə olsun. Bunun üçün reformalar nəzərdə tutulub, bunun üçün qanunvericilikdə dəyişikliklər nəzərdə tutulub. Belə desək, müqavilədə qeyd olunan bütün bəndlər, bütün hissələr bizim həyat tərzimizin hər bir sahəsinə toxunulub bu hissələrdə. Yəni, kənd təsərrüfatına da toxunulur müqavilədə, abidələrin qorunmasına da toxunulur. Həm mədəni, həm də şifahi nöqteyi nəzərdən hər bir abidələrə, abidələr haqda həmin müqavilədə qeyd olunub. Mədəni abidələrin qorunub saxlanmasından əlavə yerliləri sosial məsələlərdən biri, ən ağırlı məsələ kimi meşədən odun gətirilməsidir. Belə ki, bir kub yanacağın qiyməti bu bölgədə, bu kənddə 250 lariyə başa gəlir. Yerlər deyirlər ki, yanacağa bu qədər pul ödəməyə imkanları yoxdur. Bilirsiniz, imkan verilmir ki, insanlar odun məmulatlarından istifadə eləyələr, meşədən kəsib gətirib özlərinə hasar hazırlayalar, döşəmə hazırlayalar, yanacaq kimi istifadə eləyələr. 20 ilə yaxındır belə bir şey baş verməyib, icazə yoxdur. Hamıya eyni problem narahat eləyir. Yəni, bir ağacı kəsərsənsə, mütləq cərmələnəcəksən. Heç kim əhalini düşünmür. Avropa müqaviləsini biz imzaladıq ki, Avropa ölkələri bizə yardımcı olsunlar bu məsələlərdə. Nəyə yardımcı olacaqlar? Avropaya daxil olmağımıza mı? Xeyr, sözümü kəstiniz, qoy cümləmi bitirim. Yəni, müqavilə nəzərdə tutur ki, yerli hakimiyyət inkişaf etsin və bizimlə, əhali ilə münasibətdə, sıx münasibətdə olsun və əhaliyə diqqət ayrılsın, daha çox diqqət ayrılsın. Yəni, müqavilə əsasında Avropa bizim ölkəmizə ekspert kimi, təcrübəli bir tərəf kimi dəstək olsun, həm maddi cəhətdən, həm də maliyyə cəhətdən. Yerliləri həmçinin sürüşkən torpaqların olması narahat eləyir. Belə ki, 23 ailə torpağın sürüşdüyünə görə öz evlərini qoyub qaçıblar. Onlar bu 23 ailə müvəqqəti olaraq hakimiyyət tərəfindən kirayələnmiş binada yaşayırlar. Sıradan çıxmış suvarma sistemi və içməli su sistemi və bir çox sosial problemlər bunları narahat eləyir. Əhali deyir ki, bu problemlərin dərindən həllini hər il onlara söz verirlər.
Su gəlib buraya çıxmır, gəlib çıxmır, nə eləmək olar? Qışda tamamilə heç su gəlmir bizə. Heç avtomobil də işləmir bu yollarda, gəlmir. Xəstə, bir xəstəmiz olarsa, onun qolundan tutub kilsənin yanına dək piyada gətirməli oluruq. Yollar düzəldiləsidir mütləq. Bizə söz verdilər ki, yollarımızı düzəldəcəklər, amma bugünə qədər düzəltməyiblər. Sizə kim söz verdi ki, düzəldəcəyik? İcra başçısı söz verdi. Acğur kənd əhalisi Axalsıq bələdiyyəsinin deputatı ilə görüşmək istəyir. Belə olsa, düşünürlər ki, deputat onların problemlərini parlamentə aparıb, parlamentdə irəli sürər. Onlar deyirlər ki, kəndin əhalisinin hamısı bələdiyyəyə gedib deputatla görüşə bilməz. Ona görə də yaxşı olar ki, onların seçdiyi ictimai işçi, deputatın özü kəndə qonaq gəlsin. Yəni, seçki qabağı deputatın gəlib onlara söz verdiyi kimi, buraya tez-tez ayaq saldığı kimi, indi də kəndə baş çəksin.